Qondarma rejimin qondarma prezidenti də tez-tez Azərbaycana müharibə tələbi ilə bəyanatlar verir, bir hələ qorxu dili ilə danışır və Azərbaycan tərəfi də buna reaksiya verir, istər Xarici İşlər Nazirliyi olsun, istər siyasət tərəfindən. Ümumiyyətlə, son zamanlarda bu qondarma rejimin, eləcə də Ermənistanın Azərbaycana qarşı müharibə tələbi ilə verdikləri bu bəyanatlar nəyin nəticəsidir? Əvvəla təşəkkür edirəm gəlişiniz üçün, sizi də kanalım üçün, tamaşaçı haqqında salamlayıram. Ermənistanın o cümlədən də qondarma rejiminin mütəmadi yeni torpaqların işğalı və Azərbaycanı daha böyük müharibə ilə hədələmək kimi təhdidləri iki məsələdən qaynaqlanır. Birincisi odur ki, həm qondarma rejim, həm də Ermənistan tərəfi bilir ki, Azərbaycan gec-gec torpaqlarını azad edəcək və bu müharibə qaçılmazdır, o torpaqlarda onların boşaltması, o torpaqlardan da çıxması şəksizdir. Və buna görə də bizi əslində psixoloji cəhətdən həm də tərəfləri və onların havadarları olan tərəfləri xəbərdar etmək məqsədi ilə tez-tez bu mövqədən çıxış edirlər və sanki özünü müdafiənin fərqli modelini tapmış kimi görünürlər. İkinci bir tərəfdən, regionda başqa dövlətlərin də maraqları və havadarların da Azərbaycana təhsil imkanları zaman-zaman artıq fərqli müstəviyyə çıxır. Azərbaycana da fərqli yanaşmalar var. Bilirsiniz, Tovuz döyüşlərindən sonra elə hakimiyyət nümayəndələri də, iqtidar da, hətta prezidentin dilindən də deyildi ki, kifayət qədər yüklər gətirilib Ermənistana, hərbi yüklər və hətta Azərbaycanın xarici siyasətini həyata keçirən tərəflərdə Lavrovun və Xarici İşlər Nazirliyinin verdiyi cavabların qənaət bəxş olmadığı fikrini bir daha çatdırdılar ki, izahatlar qənaət bəxş deyil. Çünki ATT-in Minsk qrupunun həmsədir dövlətlərindən biri kimi Rusiya ən azı neytrallığını qorumalıydı və bu retorikalar onu göstərir ki, havadarlar da Azərbaycana bu və ya digər yollarla təzyiq etmək istəyirlər. Yanıldıqları iki şey var. Ənənəvi olaraq Azərbaycanda hər retorikası olanda və yaxud da torpaqların işğalı dönəmini nəzərə alsaq, görərik ki, siyasi institutlar, iqtidar müxarifət arasında çoxsaylı çəkişmələr, xarici dövlətlərin maraqlarını ifadə edən qüvvələr və s. ortadaydı və müxtəlif qruplar bu məsələdən yararlanmaq istəyirdi. Azərbaycanda bugün iqtidarda kimin olmasından, müxalifətin hansı mövqədə iqtidara qarşı dayanmasından, nə qədər kəskin münasibətlər sisteminin olmasından asılı olmayaraq, müharibə başlayacağı an Ermənistanın və onun havadarlarının Azərbaycan torpaqlarını təcavüz edəcəyi və yaxud da bizim işğal olunmuş torpaqlarını azad etməyimizlə bağlı hər hansı bir hərbi əməliyyat başlayacağı təqdirdə Azərbaycan müxalifətindən bir kimsə fərqli cəbhədə dayanmayacaq. Hər kəs eyni cəbhədə dayanacaq. Vətən üçün hər kəs birləşəcək. Hamı bir əsgər olacaq. Hamı vətən üçün döyüşməyə hazır olacaq. Bunu xarici dövlətlər də, yaxın qonşular da, Azərbaycandan maraq olanlar da, Ermənistan da, onun havadarları da bir mənalı sürətdə bilməlidir. Bugün artıq bizim itirən vaxtımız deyil və itirən vaxtımız olmadığı üçün də bütün siyasi qüvvələr də, cəmiyyət də, vətəndaşlar da hər kəs bunu qəbul edir və vətən uğrunda döyüşmək üçün hər bir adamın bugün psixoloji cəhətdən də, fiziki cəhətdən də hazırlığını nümayiş etdirir. Yeri gəlmişkən qeyd edin, bugün icra aparatımızın rəhbəri Talib Əliyev baş leytenant kimi ordu sıralarına hərbi təlimlərə çağırıldı və bütün çağırışların hamısına da demək ki, uğurlar arzulayıram və vətən qarşısında başlarını dik tutmalı və həmişə üzü açıq, alnı açıq vətənə xidmət etməli. Bir sıra xarici kütləvi qanunma səbəblərində Dağlıq Qarabağa PKK terrorçularının yerləşdirilməsi haqda məlumatlar dərc olunur. Məlumatda qeyd olunur ki, İraqdan, Suriyadan və digər ölkələrdən İran vasitəsilə bu PKK terrorçuları Dağlıq Qarabağa yerləşdirir. Eyni zamanda bu ölkə arasında Livan da var. Azərbaycanın Livana yardım etməsi, daha sonra Livandan PKK terrorçuları Dağlıq Qarabağa yerləşdirilməsi,
Gördük ki, Ermənistan tərəfi Dağlıq Qarabağı terror sayı yerləşdirmə ilə məşğuldur. Azərbaycan tərəfi nə etməlidir? Azərbaycan tərəfi müharibə etməlidir. Azərbaycan tərəfləri torpağını işğaldan azad etməlidir. İşğal olunmuş bütün Azərbaycan torpaqları bir mənalı olaraq Erməni qoşunlarından və oraya toplaşan terrorçu qruplardan təmizlənməlidir və proses bitməlidir. Biz bugün PKK gəldi, sabah bir ayrı qrup gəldi, sabah oradan yeni terrorçu məqsədlər üçün istifadə edən hərbi qruplaşmaların təlim mərkəzinə çevrildi, narkotik maddələr yetişdirildi, satıldı və s. kimi fikirləri illərdir işidirik, illərdir bunu nümayiş etdirirlər bizə və yeri gəlmişkən deyim ki, hətta Azərbaycan torpaqlarının işğalında da bəzi Kürt birləşmələrinin, o cümlədən PKK peyidinin iştirakını sübut edən kadrlar var. Bu, xüsusən Kəlbəcər işğal olunarkən bu kadrlar ortadır. Biz bunu görmüşük. Bunun üçün Azərbaycan nə etməlidir sualının cavabını çox aydın, açıq dünyaya da verməlidir, Ermənistana da verməlidir. Bunun cavabı hər bir yolda torpaqlarımızın işğaldan azad olunmasıdır. Biz uzun illər deyirik ki, danışıqlar yolu artıq nəticə vermir və hər bir yolu ilə bu torpaqlar işğaldan azad olunur. Nəhayət, dünən cənab prezidentlə çıxışında, səhər gün cənab prezidentlə çıxışında qeyd etdi ki, danışıqların heç bir mənası yoxdur. Tərəflər danışıqlar yolu ilə işğal olmuş Azərbaycan torpaqlarını geri qaytarmaq niyyətində deyilir. Regiondə vəziyyət gərgindir, regiondə vəziyyət çətindir. Təkcə Ermənistan Azərbaycan deyil, artıq regionda maraq olan digər dövlətlər də burada hərb məsələsində sükutla üzərindən keçməyəcəklər, sakit dayanmayacaqlar. Əgər PKK varsa, orada hökumət Türkiyə olacaq. Əgər Azərbaycan varsa, Azərbaycan mənafiyi varsa, orada hökumət Türkiyə olacaq. Əgər Ermənistan varsa, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsinin üzvüdür və Rusiya da orada hərbi bazı saxlayır, açıq və yaxud da gizli, dolayısı və yaxud da bir mənalı qaydada Rusiyanın da iştirakı gözlənilir. Lakin kimin iştirak etməsindən asılı olmayaraq, kimin hansı mövqədə dayanmasından asılı olmayaraq, Azərbaycan torpaqlarını işğaldan azad etməlidir, çəkinməməlidir, qorxmamalıdır, beynəlxalq hüquqda bizim tərəfimizdədir. Azərbaycanın konstitusiyası da buna imkan verir, beynəlxalq hüquq da buna imkan verir. Prezident İlham Əliyevin son çıxışı da cəmiyyətdə bir qədər müzakirə olunur və cəmiyyətdə belə bir fikir var ki, prezident son çıxışı ilə artıq bir müharibənin başlayacağının anonsunu verirdi. Bir sıra siyasətə qeyd edirlər ki, artıq 2-3 ay sonra biz Dağlıq Qarabağ probleminin həllinə başlayacaq. Mən çox istərdim ki, problem həll olsun. Amma verilən bəyanat anonsdurmu, anons deyilmi, onu müzakirə etmək, onunla bağlı proqnoz vermək niyyətim yoxdur, qeyd etdim. Azərbaycanın bütün siyasi institutları, vətəndaş cəmiyyətləri, müxalif olan insanlar müharibə başlayacağı, amma vətən əsgərləri, hamısı buna heç bir kəsin şübhəsi olmaz. Amma qərar veriləcəkmi, verilməyəcəkmi, bunu deyə bilmərəm, bunu hakimiyyət nümayəndələri, o cümlədən Ali Baş Komandan və Milli Məclis səlahiyyətində olan həm müharibə başlaması ilə bağlı qərar verirlərsə, ki, buna ehtiyac yoxdəsində müharibə başlaması üçün xüsusi qərar verməyə Milli Məclis qədər, amma hərb əməliyyatların başlaması və torpaqların işğaldan azad edilməsi səlahiyyəti prezidentdədir. Prezident bundan bağlı tapışırıq verə bilər, oraya işğal olmuş Azərbaycan torpaqları işğaldan azad edilsin və əslində həm də prezidentin vəzifəsi də bu Azərbaycan torpaqlarının bütövlüyünü qorumaq, Azərbaycanın ərazi bütövlüyünü və suverenliyinə sahib çıxmaq. Ona görə də proqnoz vermirəm, amma arzu edirəm ki, bunlar olsun. Və bu proseslər getdikcə biz Azərbaycanda bir sıra erməni təxribatlarını görürük, istər tarix dərsliyində olan bir məsələ, istərsə də Şəmkirdə pilotsuz uçuş aparatının vurulması. Belə bir sual ortaya çıxır ki, bu Şəmkirə qədər bu pilotsuz uçuş aparatı necə gəlib çıxdı və bu lazım idi mi? Mən hərbi sahədə niyə Şəmkirə qədər gəldi, çıxdı, niyə sərhəddən bir o qədər məsafə irəliyib suallarına cavab vermək niyyətində deyiləm, düşünülmüşdü ola bilər Azərbaycan tərəfi onu içərilərə buraxıb içərilərdə məhv etməyi və yaxud da sərhəd zolağında hansısa bir çətinliklər olub-olmayacağı ilə bağlı, amma içərilərə doğru daha rahat
vurulması və yaxud da niyyətlərinin öyrənilməsi üçün hədəfdə saxlayıb da onun hara qədər irəliyə biləcəklərini və s. nəzərdə saxlamaq. Bu hərbi taktikada ola bilər, buna cavab vermirəm. Ən başlıcası odur ki, vuruldu, nəzarətdə idi və uçuş trayektoriyasında nəzarətdə saxlayırdılar və vurdular, nəticə itibarilə zərərsizləşdirildi. Bu müsbət bir halda, amma taktik tərəflərini deyə bilmərəm, niyə sərhəddə vurmadılar, niyə Şəmkirdə vurdular və yaxud da hara qədərsə göndərilə bilərdi. Onlar da yəqin ki, hərbinin də özünün taktikası var, öyrənə bilər ki, ən azı bu pilotsuz uçuş dəyərləri hansı məsafəyə qədər gəlib, hansı məlumatları əldə etmək istəyir ki, əldə olan bilgilərlə onları tutuşdurub da düşmənin taktika və strategiyasını öyrənə bilsinlər. Bunlar taktika məsələlərdir. Yenə deyirəm, ən başlıcası zərərsizləşdirdi və bundan heç kim ziyan görmədi. Demək ki, nəzarət olunur. Tarix dərslərinə gələndə isə, mən tarixçi deyirəm, şərşünasam, həm də hüquqşünasam, amma mənim də mövqeyim bu istiqamətdə bir sıra rezonans doğurdu cəmiyyətdə. Tanıdığım, hörmət etdiyim tarixçilər də bəzən Dilavər Əzimli kimi, Qələndər Muxtarlı, Paşa Həsənli, o cümlədən Pərviz bəy kimi, Tural bəy kimi, Şəhla xanım kimi tarixçilər də münasibət bildirdi. Mən bir sıra tarixçilərlə də görüşüb də bunu müzakirə etdim və o tarixçilərin hamısına istər Pərviz bəyə, istər Tural bəyə, Dilavər bəyə və digərlərinə də təşəkkür edirəm mövqələrinə görə də. Bu istiqamətdə mübahisə müzakirə etmək niyyətim yoxdur. Lakin, məsələn, siyasi tərəfi var və siyasi tərəfinə hökmən tarixçilər bir rolunu tapmalıdır. Əgər bugün Ermənistan bizim torpaqları işğal edibsə, tarixi torpaqlarımızı işğal edibsə və dünyaya onu bizdən fərqli olaraq Arsaq kimi təqdim etmək istəyirsə və iddia edirsə ki, Arsaq qədim erməni adıdır, biz bunun dünya mənbələrində və yaxın qonşuların hətta Türkiyənin, Rusiyanın, İranın, o cümlədən Avropa ölkələrinin də mənbələrində buna qədim türk tayfaları olduğu və qədim türk adı olduğu ilə bağlı ciddi məlumatlar verib tarixçiləri bu istiqamətdə bilgiləndirə bilməmiş isə, bu istiqamətdə tanıtdıra bilməmiş isə, bugün onların iddia etdiyi Arsaqla bizim dünən xəritəmizə qoyulan Arsaqın arasında özümüz siyasi cəhətdən bir bağlılıq yaratmağa cəhət etməliyik. Bizim torpaqları işğaldan azad etməliyik, sonra tarixçilərimizə şərait yaratmalıyıq. Tarixçilər o Arsaqın qədim türk torpağı olduğunu, toponimində etimologiyasını, elmi etimologiyaların Azərbaycana və türkçülüyə nə qədər bağlı olduğunu ortaya qoyan elmi dəlillər, elmi sübutlar. Romantika yox, aşıq yaradıcılığı yox, məhz elmi dəlillər ortaya qoymalıdır və o elmi dəlillərlə də dünya tarixçilərini, dünya alimlərini, nəzər diqqətini bu istiqamətdə cəlb etməlidir. ATƏT-in Minsk qrupunun bu ilin payızında Azərbaycana, eyni zamanda Ermənistana səfərlər gözlənilir. Bu səfərlər illərdə davam edir. Azərbaycan tərəfi ümumiyyətlə bu səfərlərdən imtina etməlidirmi? Yox, biz heç kimlə imtina etməməliyik, heç bir səfərlərdən də imtina etməməliyik. Bizim imtina etməməmiz, amma ən birinci iş imtina etməməli olduğumuz birinci iş torpaqlarımızın işğaldan azad olunmasıdır. ATƏT-in Minsk qrupunun həmsədrlərini də biz Zəngilanda, Laçında, Kəlbəcərdə də qarşılaya bilərik, orada da danışa bilərik. Çünki konfliktin sonrakı mərhələsi də var, yaxın qonşuluq və dinc yanaşma prinsipləri də var. Orada da davam etdirə bilirik. Niyə imtina edirik ki? Bizim ondan imtina etməyimiz bizim beynəlxalq aləmdə təklənməyimizə səbəb olur. Biz danışıqlarımızı da davam etdirməliyik, danışıqlardan qaçmırıq. Amma danışıqlar bizə müharibəni başlayıb torpaqlarımızı işğaldan azad etməyə heç bir halda mane olur.